Zərdab rayon sakinindən oldu silah və narkotik vasitə götürülüb. Hadisə Zərdab rayonunda baş verib. Belə ki, rayonun Burumlu kənd sakini, əvvəllər dəfələrlə məhkum olmuş 46 yaşlı Elşən Qədimov barəsində rayon polis şöbəsinə məlumat daxil olub. Bununla bağlı dərhal əməliyyat-isntiq qrupu yaradılıb. Əməliyyatın davamı olaraq onun mənzili və həyətinə baxış keçirilib. Hey, to yanı maşınından baxış zamanı bir ədəd avtomatikli silah, bir ədəd də sandıqça götürülüb. Saxlanılan Elşən Qədimov əməlindən peşman ollaraq başını gələnləri belə xatırlayıb. Keytinil sentyabr, oktyabr ayında biraz yığmışam yarpaqlarından və bundan-kən arada kəsən adam istifadə eləmək istəyir. Yə, zənnə e, e, e. surud da... sağ olmusam onu deyib bu axır vaxtlarda yağışa, yağmura görə götürdüm ki, qarı xarab olmasın. Qoydum maşının bagajına. O da gəldi sinətdə atlarışdı. Tez radvar yolundan nəyə düşdüm, duman adı düşdüm nəyə düşdüm. Tutdular <laughs> maşından çıxdıq. Silah almamışdın? Silah deyə həmin ərazidən həmin vaxtdan bir 10-20-15 gün, gün qabaq çolluqdan həmin yerdə kirin qırağında meşədən oradan tapışdı. Bir avtomat idi, bir dəyə də maqazin üstündə taralı. Hı -hı. Boş patfonu da dolmaydı. Mən yəridim, sağolayım da o gün tutqubun dinləmək gedirəm, gedirəm. Kubuğunu da aparıbizim. <laughs> O da gəldim, burdan o dəyə evə keçə bilmədi. Avtomobil verdim Bolat. Yəni ki, mən gedərən sonra evdə kimisə niyə baş ağrısın? Həqiqət xəbərləri yoxdur, heç nə idi. 15 il idi qoymuşdum qapıda. Qeyd edirəm ki, Elşən Qədimov müxtəlif əllə törətdiyi digər əməllərə görə ümumi lilikdə 20 il məhkumluq həyatı yaşayıb. Hazırda polis şöbəsində Elşən Qədimovun digər cinayət əməlləri törədib-törətməməsi istiqamətində müəyyənləştirici işlər aparılır alarmatlara qədər sindirmələk qurup yaradaraq həmin şəxsin idarə etdiyi avtomobil avtomaxınında və üzərinə baxış keçirilmiş və həmin baxış zamanı avtomaxından onun yük yerindən ehtiyat təkərin altında ə, şəxsi istehlak miqdarından artıq olan 459,26 qram qurulmuş marufan aşkirə götürülmüşdür. Bundan sonra onun yaşadığı Zərdaburunburun kəndində ə, ünvanına baxış keçirilmiş. Baxış zamanı onun mənzil həyatında yerləşən ə, istifadəyə yararsız avtomobilin Yüç əyrindən bir ədəd avtomobillə sandaq saçar yerə götürülmüşdür. Faklabalı Zərdab rayon polis şöbəsində cinayət açılıb, araşdırma aparılır.